Rusiya ordusu Ukraynanın Sumu vilayətində yerləşən Rojevka kəndini nəzarətə götürüb, bu barədə Çeçenistan rəhbəri Ramzan Kadrov məlumat yayıb. O bildirib ki, geniş miqyasda planlaşdırılmış əməliyyat nəticəsində Ukrayna tərəfi xeyli itki verib və ərazidən geri çəkilmək məcburiyyətində qalıb. Döyüşçülərin koordinasiyalı və səmərəli işi ilə bu qələbəni cəmi 3 gün ərzində əldə edə bildik deyə o Telegram kanalında yazıb. Məlumat üçün bildirək ki, Rusiya-Ukrayna cəbhəsində vəziyyət son günlərdə daha da gərginləşib. Buna səbəbsə, Qərbin rəsmi Kiyevə hərbi dəstəyini gücləndirməsidir.